Salam əziz müştərilər, hər vaxtınız xeyirli olsun. Sabunçu rayonu Zabat bir qəsəbəsində 4 sotun içində 4 otaqlı kopçalı həyət evi satışa çıxıb. İlk öncə məhəlləni təqdim edirəm sizə, daha sonra ev haqqında məlumat verəcəm. Marşrut yoluna yaxındır. Yeni tikili evdir, 7 daş kürsülü qoşa daş həm tikilib. Daxil oluruq həyətə. Gördüyünüz bu həyət evidir. Sənəd kupçadır, qiyməti 74 min manatdır. Təbii ki, bu qiymət start qiymətdir, real alıcılar üçün də indirim olunacaq. Yeni tikili evdir, yaşayış olmayıb. Qazı, suyu, işığı hamısı çəkilib hazırdır. Evin ətrafından dövr eləmək mümkündür. Hər bir tərəfinə keçmək mümkündür. Evin önündə və sağ tərəfində ağac əkmək üçün də torpa sahəsi saxlanılıb. Padvalını da təqdim edeyim sizə. Qeyd etdiyim kimi 7 daş kürsüdə qoşa daş həm dikilib. Daxil oluruq evə. Ev koridor sistemi ilə tikilib. Ümumi sahəsi hardasa 120 kvadrat olar. Bəlkə də bir balaca çox olar. Koridoru enlidir. Hardasa 1 metr yarım olar. Evə daxil olarkən sol tərəfdə mətbəx, sağ tərəfdə qonaq otağı yerləşir. Daxil oluruq mətbəxə. Mətbəxi 3-ün 4-ədir, 12 kvadrat. Gördüyünüz kimi aboyu vurulub, kombi istilik sistemi xətti çəkilib. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü hardasa 24 kvadrat olar. Ən əsası odur ki, evin pəncərələri divara baxmır. İşıqlı evdir. Bu yataq otaqda hardasa 4-ün 4-ədir, 16 kvadrat. Ev haqqında məlumatı yeniləyim. 4 sotun içərisində inşa olunub, 7 daş kürsülü qoşa daşla tikilib. 4 otaqdan ibarətdir, sənəd kupçadır, qiyməti 74 min manatdır. Real alıcılar üçün də indirim olunacaq. Bu yataq otaqda 5-in 4-ədir, 20 kvadrat. Çox gözəl evdir, həyət yanı sahəsi də var, işıqlı evdir, evin pəncərələri divarlara baxmır, kimə qismət olacaqsa Allah xeyrini versin.